Hərbçilərin maaşına əlavələr edilib. Bu barədə əmr imzalanıb. Əmrə əsasən Azərbaycan ordusunun Ermənistanla dövlət sərhəddində və Azərbaycanın Dağlıq Qarabağ bölgəsində Rusiya Federasiyası sülhməramlı kontingentinin yerləşdiyi zonaya bitişi ərazilərdə hərbi xidmət keçən hərbi qulluqçuların vəzifə maaşlarına 100% həcmində müddətli əlavələr təyin edilib. İşğaldan azad edilmiş və hazırda infrastruktur qurulmayan ərazilərdə hərbi xidmət keçən hərbçilərin vəzifə maaşlarına isə 50% həcmində müddətli əlavələr təyin olunub. Qeyd edək ki, əmr cari ilin yanvar və fevral ayları üçün ödəniləcək pul təminatına da şamil edilir.